Əli Yaşaroğlu YouTube kanalında hər birinizi salamlayıram. Hoş gördük dəyərli izləyicilər. Bu gün sizə yeni xəbərlər çatdıracağam ki, heç yerdə eşitmədiyiniz və ilk dəfə deyiləcək faktlar. Videonu sadece sona qədər və diqqətlə izləyin. İzləyin ki, sizin də danışacaq sözünüz olsun. Dəyərli izləyicilər, son günlər Erməni köpək uşaqları hardansa kanalımızdan xəbər tutub və aktiv şəkildə kanalımızı şikayət eləyirlər. Bizlər Azərbaycanımıza dəstək olmaq üçün hər kəsdən xahişim var. Videonu maksimum şəkildə bəyənərək, rəy bölməsində Xankəndi bizimdir, Qarabağ Azərbaycandır yazın. Bununla da şikayət elyən Erməni dığaları görsün ki, biz Azərbaycanlılar Qarabağın Azərbaycan olmasında nə qədər israrlıyıq. İndi isə vaxt itilmədən videonun təfərruratına keçim. Dəyərli izləyicilər, savaş hazırlığı mövzusu məğlub ölkə Ermənistanın gündəmində daha ön yerdə sıra tutub. Nəyinki sülh hazırlıqları. İkinci Qarabağ müharibəsinin vurduğu zərbədən özünə gələ bilməyən və yaxın illərdə gəlməsi də gözlənilməyən Ermənistan da beləcə nə qədər qəribə olsa da yenə köhnə bayatlar səslənir. Azərbaycan və Türkiyəyə qarşı iksinofobiya körüklənir. Bir sözlə Ermənistan düşdüyü dərin iqtisadi, siyasi və sosial demografik böhrandan çıxmağa çalışmaq həvəsinə köhnə və fəlakətli yola qayıtmaq çabası göstərməkdədir. Özlə söhbət təkcə radikal müxalifətdən və cəmiyyətin aqressiv kəsimindən deyil, eyni zamanda kapitulyasiya sənədinə imza atmış Paşinyan iqtidarının təmsilçilərindən gedir. Bu gəlişmələr fonunda sı라ğa gün Azərbaycan Dövlət Sərhərxdxmetinin hərbçilərinin Ermənistan tərəfindən atəşə tutulması diqqət çəkməyə bilməz. Demək, Ermənlilər müharibənin nəticələrindən hələ də, də dərs götürməyib. Az öncə Bakıda Hərbi qənimətlər parkının açılmasına verilən isterik reaksiyada buna başqa bir dəlil sübut sayılə bilər, amma nahax yerə. Çünki park təzədən işğalçıların niyyətinə düşmək istəyənlərdə mümkün sonuncular barədə yaxşı-yaxşı 2 -yaxşı, dəfə düşünmək üçün güclü motiv yaratmalıdır. Ermənlərin müttəfiqləri olduğu kimi, eyni şəkildə Azərbaycan da müttəfiqlərə sahibdir və onların maraqlarını nəzərə almaq məcburiyyətindədir. Yəni hər şey o qədər də sadə deyil. Ərəmenstandakı revanşist qüvvələrin açıqlamalarını, müsahibələrini dinlədikdə heyranlanmaya bilmirsən. Bizim ərazilərimiz işğal altındadır. Zəngəzur, Göyçay, Ağbaba, Amalı, İrəvan şəhəri və s. Bunlar bizim torpaqlarımızda dövlət yaradıblar. Hansı işğal olunmuş ərazilərdən danışa bilərlər axı? Politoloq Qabil Hüseynli deyir ki, onlara öz hədlərini göstərmədikcə özlərindən hədiyyələr uydururlar. Onlar özləri də yaxşı bilirlər ki, onların işğal edilmiş əraziləri yoxdur. Azərbaycan xalqı onların bir qarışda torpağını işğal eləmir, amma onların indi yaşadığı torpaqların hamısı əzəl Azərbaycan torpaqlarıdır. Biz o əraziləri qaytarmaqla bağlı hər hansı bir hərbi əməliyyat hazırlamırıq, ancaq Zəngəzurla bağlı Azərbaycanın ciddi iddiaları var. Çünki oradan kommunikasiya vasitələri keçəcək və buna Ermənistanın özü də üçtərəfli bəyanatla razılıq verir. Onu deyim ki, bu bölgədə yerləşən və Ermənistan üzərində böyük təsirə malik ölkənin burada çox böyük təsiri var. Onlar bu qisasçı qüvvələri qızışdırıb, aranı qarışdırmağa çalışır. Ermənlər də özlərinə gəldikcə, deyəsən, xəyallarına və fantaziyalarına güc verməyə başlayıb. Belə hesab eləyirlər ki, onlar torpaq itirib. Bir zamanlar işğal eldikləri və Azərbaycan ordusunun azad elədiyi əraziləri itirilmiş torpaq hesab eləyirlər. Görün bir toplum nə qədər həyasız olmalıdı ki, belə bir iddia qaldırsın? Onlar ciddi sürətdə yanılırlar. Bölgədə yeni müharibə lovlandırsalar, bu dəfə tarixi Azərbaycan torpaqları, yəni bu gün Ermənistanın nəzarəti altında olan əraziləri Azərbaycanın geri qaytarmağa gücü çatar və bu məcburiyyət qarşısında qalacaq. Rusiya onsuz da artıq Dağlıq Qarabağda hərbi çıxarı yerləşdirdiyinə görə müəyyən mənada öz məqsədinə çatmış sayıla bilər. Eyni zamanda Rusiya Azərbaycanı özünün yaratdığı təşkilatlarda görmək istəyir. O Avrasiya Birliyi, Kollektiv Təhlükəsizlik Müqaviləsi təşkilatı və digər qurumlarda Azərbaycanın iştirakını arzu eləyir. Bu baxımdan müəyyən təzyiqlər olacaq və bir qədər də artacaq. Amma Azərbaycan öz dövlət maraqlarını qorumalıdır, Rusiyanla münasibətlərdə diqqətli olmalıdır. Hesab eləyirəm ki, Rusiyaya qarşı dayanımağın ən vacib və əhəmiyyətli yolu Türkiyə ilə münasibətlərin dərinləşdirilməsidir. Türkiyə ilə birgə olacağıqsa, fəaliyyətimizi əlaqələndirəcəksə, siyasi, hərbi, iqtisadi cəhətdən inteqrasiya dərinləşəcəksə, Rusiyadan və digər istiqamətlərdən gələn təzyiqlərə qarşı daha güclü dayamaq imkanımız olacaq. Bu dəqiqə Rusiya-Ukrayna müharibəsinin reallaşacağı və vəziyyətin hansı yerdə olduğu çoxlarını maraqlandırır. Rusiyanın Ukrayna sərhədində cəmləşdirdiyi çox sayda hərbi əsgər və texnika bazaya qaytarılır. Rusiya Müdafiə Naziri Sergey Shoygu 41 və 58-ci orduların, hətta belə ölkənin cənubunda cəmləşən 3 elit hava bölməsinin Ukrayna sərhədindən geri çəkilməsi barədə əmr verib. Aydındır ki, Rusiya lideri dünyanı qarşısına ala bilməzdi. Buna görə də Ukrayna sərhədindən geri çəkildi. Ukrayna sərhədləri yaxınlığında Kırımda və Qara dənizdə hərbi təlimlər adı altında kifayət qədər böyük ordu toplanmışdı. Hətta Rusiyanın Xəzər donanmasının bir neçə hərbi gəmisi Volqa Don kanalı ilə Qara dənizə də aparılmışdı. Məsələ də ciddi qoyulmuşdu. Məncə burada Türkiyənin də mövqeyi önəmli oldu. Ankara məsələ qoyur ki, Qara dəniz ancaq sül dəniz olmalıdır. Ancaq Putin biraz da qabağa gedir, Kerç boğazını bağlayır. Məncə buna diplomatiyada toyuq oyunu deyirlər. Bu abuşdan gələn diplomatik bir yanaşmadır. Politoloq Cümşid Nuriyev deyir ki, sonda Putin başa düşdü ki, zıxı tapdasa Rusiya hər şey edəcək. Ona görə geri çəkildi. Putinın bir məqsədi də baş tutmadı. O, Kırımı Lugansk və Donetsklə birləşdirmək istəyirdi. Yəni Kırıma quru yol açmaqla Rusiya sərhədlərinə yaxınlaşdırmaq niyyətində idi. Donetskin cənubunu işğal elyərək buna nail ola bilərdi. İndi Rusiyanın geri çəkilməsi faktiki müharibə riskini aradan qaldırdı. Ukrayna ordusu yəqin ki Donetsk və Luganskı azad eləyəcək. Rusiya ordusunun geri çəkilməsi dünən Putin və Lukaşenko arasında keçirilən 4 saatlıq görüşün nəticəsi ola bilər. Çünki Putin gözləmədiyi halda Lukaşenko onun bütün oyunlarına razılıq vermədi. Yəni Rusiya və Belarusun vahid dövlət ittifaqı alınmadı. Mümkündür ki, Lukaşenko Putini Qərbə yaxınlaşmaqla şantaj eləyib və Putin də geri çəkilmək məcburiyyətində qalıb. Məncə Lukaşenko yaxşı bilir ki, Ukrayna məsələsindən sonra hədəf Belarusdur. Hər halda bunlar mənim ehtimallarımdır. Ola bilsin ki, Putin zamanlamanı biraz dəyişir. Adətən təhlükəsizlik KKB işçiləri onları sərf eləyən zamanı gözləmək qabiliyyətinə malikdirlər. Adətən ağıllı siyasətçilər fikirlərini müvəqqəti dəyişirlər, amma məqsədlərini heç vaxt dəyişmirlər. Mən inanmıram ki, Putinin məqsədi dəyişib. Sadəcə olaraq siyasi fikri müvəqqəti dəyişə bilər. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden ilə Türkiyə prezidenti Recep Tayyip Erdoğan arasında telefon danışığı oldu. Orévin Matpour xidməti özü məlumat yayıb ki, liderlər iki tərəfli və regional məsələlərin bütün spektrliləri ilə müzakirələmək üçün NATO-nun iyunda keçiriləcək sammitində şəxsən görüşməklə bağlı razılaşıblar. Bloomberg agentliyinin məlumatına görəsə, Bayden telefon danışığı zamanı Qondarma soyqırımı tanıyacağını bildirib. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür eləyirəm. Bu cür videoların davamı üçün isə kanalımıza abunə olun və bildirim zəngrovunu aktiveliğin.